Salam, bugün sizə Tarqovuda Fəvvarələr meydanında təşkil olunan Soyuq Əllər, İstürəklər yarmarkası haqqında məlumat verəcəm. Hazırda Soyuq Əllər, İstürəklər yarmarkasında qanun nəşrlərinin stendinin önündəyik və səhər tezdən 11-ə 10 dəqiqə işləyib, artıq insanlar kitab almaq üçün gəliblər. Çünki bugün qanun nəşriyyat evi 100 kitab 1 manata endirimini elan edib. Hər ildən fərqli olaraq 100 kitab 1 manata aksiyasına başlamışıq. Bu Fəvvarələr meydanında və xeyli maraq var, gənclər gəlir. Ona görə müraciət edirəm bütün kitab sevərlərə, bu şansdan yararlansınlar. Biz öz demək olar ki, bütün pəncərələrimizi, ondan qapılarımızı açmışıq və çox böyük endirim etmişik ki, kitabdan, bu şansdan oxucular yararlana bilsinlər. Ona görə hamını dəvət edirəm bura. Çox sağ olun, təşəkkür edirik. Uğurlar arzu edirəm. Qanun nəşriyyatının elan etdiyi 100 kitab 1 manata kampaniyasına tələbat çox olduğundan kitablar tezliklə bitir və bu kampaniya dekabr ayının 8-nə dək davam edəcək. Buna görə də tələsməkdə fayda var. Qanun nəşriyyatının yanında Əli və Nino kitab evinin də stendi yer alır və Əli Nino'da kitablara 20-50-70%-ə qədər endirim var. Hətta bəzi kitablar 90% endirimdədir. Bu endirimlərdən faydalanmağa tələsin. Bütün kitab sevərlərə müraciət edirəm, hamınızı burada gözləyirik. Bizim Əli və Nino kitab şəbəkəsinin bir də qanun nəşriyyatının stendləri var burada. Və biz burada bugün xeyli kitab təqdim edirik oxucular üçün. Gördüyünüz kimi burada misal üçün türk kitabları 70%-də, rus kitabları 70-80-90%-də və ingilis dilində kitablar təqdim edirik. Dünənki gün bizim üçün belə də çox bir gözəl gün oldu. Heç özümüz də gözləmirdik ki, sosial şəbəkələrdə çağırışa bu qədər adam diqqət yetirəcək. Bəli, çox adam oldu, hədsiz çox. Məqsədimiz odur ki, bizə özümüzə də çox xoşdur. Yəni bu qədər adam gəlir, bu qədər kitablar alınır. Elə kitablar alınır ki, məsəl üçün 10 ildir ki, mağazamızda var idi. Çox gözəl kitabdır, sadəcə nəsə alınmırdı, amma indi alınır. Biz də buna çox sevinirik. Çox sağ olun. Siz də çox sağ olun, çox sağ olun. Qanun nəşriyyatı və Əli Nino'nun stendinin önündəki cərgədə Tias Press nəşriyyatı və Libraf kitab evinin də stendi var və buradakı kitabları da 20%-ə qədər endirimlə əldə edə bilərsiniz. Dekabrın 1-də başlayan bu yarmarka yanvar ayının 15-nə dək davam edəcək. Bu endirimlərdən faydalanmağa çalışın. İzlədiyiniz üçün təşəkkür edirəm.